Ya bu ne? Rütarik sağladın. Sayın Bey, hoş gördün. Hemşazalıkta. Sağ ol, sağ ol. Teşekkür. Gözlürdünüz mü? Azalık azalıklı. Efe o azalığını gözlürdünüz mü? Gözlürdüm. Size kim dedi, nize, nize bilirdiniz? Bu, bence o azlık, məlum azlık aksiyasından sonra gözlürdüm ki, birinci hafta hesab edirdim ki, çıxaram, çıxabilirim. Gümanım çok idi, elə de oldu. Açlık edirdiniz, sonra diyandırdınız. Size nesə dediler, elərdiler, yoksa nesə? Tükendim ben. 40 gün çəkdi azlık. Səhətiniz necədir? Səhətim yaxşıdır. Belə söhbətlər var idi ki, hansı hökumət tərəfdən sizə təkliflər olub ki, aclığı dayandırsaz, əfvət. Bilirsiniz, mən hökumət tərəfindən mənim aclıq elədiyim, heç aclığa başlamamışdan qabaq ki, ərizə verdim, onda hələ başlamışdı söhbətlər. Sonra aclığın 10-cu gündən başladı söhbətlər ki, belə. Ciddi şəkildə. 10-cu gündən də qabaq edilir. Bəncə 8-ci gün idi. Belə söhbətlər olur ki, belə, ona görə yox. Əsas həm yaxınlarımla danışan söhbətlər burada olmalar zat belə. Onlarla, oranın həkimlərin də təsiri oldu belə. Ona görə ondan sonra özüm qərar verdim, dayanırdım. Ancaq mən acılıq eləyəndən sonra yenə də həmin sözü mən oradan dedilər ki, hökumət nümayəndələrindən də. Hökumət deyəndə penitensiar xidmətin yüksək vəzifəli adamlarından gəlib gedənlər çox idi. Dedilər ki, çox sağ ol. Yaxşı ki, heç gözləmirdilər bəlkə də, mən dayanıra bilərəm ki, təşəkkür edir, rest oldu. Belə. Tezliklə çıxarsan, inşallah, belə bir şey. Mən də gözləyirdim ki, əvvədə, birinci əvvədə, yəqin ki, verəcəklər. İnanmırdım ki, verməyələr. Daha ki, belə haqqı olmasını istəməzdilər. Çox, onu görürmüdüm çox idi ki, əftə çıxaram. Mart ayında bu əf olmadı. Onda nə hisslər keçirdiniz? Yəni, necə, nə düşündünüz? Düşündünüz ki, olmayacaq və s. Belə ümitsizlik oldu mu? Yox, Martda olmadısa fikirləşirdim ki, şimdi deyirlər ki, ay mayda olar, mayın 10-unda da ola bilər. Sonra dedilər ki, 28-ni gözləyirdim ki, ən çox martda olmayandan sonra mən gözləyirdim ki, indiki vaxt deyil ki, 10-u martda belə maya eləsinlər. Bir gün çox gözləyirdim ki, 28 maya eləsinlər. Sonra da artıq hazırlıqlardan bilindi, orada hazırlıqlar gedirdi. Məsələn, sənədlər toplayırdılar, gəlib danışır, tutsaqlar danışırdılar da bir-birlərindən hamısı ki, sənəd yığırlar falan. Bilirdim ki, hazırlıq gedir. Mayanın 28-də. Gözləyirdim. Salih bəy, bu həbsizdən danışarız. Necə oldu həbs olunuz? Onu biz məhkəmə demirsiniz. İndi, yəni, büyük kamera qarşısında deyə bilərsiniz. Necə oldu həbs oldunuz? Haradaydınız? Xüsusən işgəncə məsələsi. Mən ayın 5-i gəldim Gəncə aeroportundan keçmişdim. Gəncə aeroportunda bir il oldu, ancaq dedim ki, əgər nəsə olsa aeroportda saxlaya bilərlər də. Orada pasportuma baxdılar, gördüm pasportuma apardı, gətdi. Sonra dedi, problem yoxdur, gedə bilərsiniz. Buna kim bir dəfə həmin vaxtı kimi olmuş saxlamaya eləmişlər mi? Yox, elə bir şey olmamış, saxlamadılar. Ancaq pasportu gördüm, apardı, qayıtdı, gəldi. Bir-birərin üzə baxdılar, qaytardı, gətdi, pasportu verdi. Çox ki, mən ki, kimlərləsə danışdılar, dedilər, verdi. Artıq bildilər ki, mən gəlmişəm də. Yəqin ki, belə fikirləşirəm də. Sonra rayonda getdim. Rayona Gədəbəyə. Gədəbəydə 3 gün qaldım, qaydanda Şəmkir postunu, Şəmkirdən Gəncəyə gedən yolda post var, Şəmkir postu deyirlər. Orada bağlamışdılar, postu bağlamışdılar. Banditizm əməkdaşları, bir də Şəmkir rayonun polisçiləri, çox sayılı polislər vardı. Dedikləri əməliyyatı deyirlər onlar. Həmən əməliyyat nəticəsində həbs elədilər. İşgəncə verildi mi? Bir işgəncə Bakıda oldu. Orada yox, Şəmkirdə yox. İşgəncə Bakıda oldu. Necə bir işgəncə verildilər? İşgəncə olaraq, tam olaraq, nə etdilər sizə? Döydülər. Vurdular, döydülər. Bir də ki, elektroşok verdi onunla. Nə deməyinizi istəyirdilər? Nə etiraf almaq istəyirdilər? Deyirlər, sən səmimi deyilsən,
demirsən. Əsasən birinci bundan başladılar ki, sən olmalısan. Sonra nə açıq deməsələr də istiqaməti gətirirlər və belə ki, elə bir ifadələr almaq istəyirdilər ki, sən görürdüm ki, təbliğatda istifadə eləsinlər propagandada. Sonra da gördüm ki, yox, ayrı həbslərə də getmək istəyirlər. Pulun miqdarının şişirdilməsi, sumanın belə gələndə hiss elədim ki, belə edirlər. Mən sonra birinci dəfə vəkillə görüşmək imkanı olanda orada vəkillərlə söhbət elədim ki, bəs belə bir məsələdə həbs ola bilərmi? Dedi ki, hə, eləyə bilərlər. Ona görə dedilər ki, belə bir olar, həbs olar. Əsas da açığı burada cəzət məqsəd Əli Kərimlinin üstündə idi də. Ki, həmi onu gözdən salmaq mən belə başa düşürdüm ki, kampaniyası kimi ki, deyilsən denən ki, Əli Kərimli mənə təhlif edib ki, sənə vəzifə verir, biz gələndə sənə hakimiyyətə gələcək, sənə vəzifə verir, belə bir sözlər demək istəyir. Ki, onu da mən demədim, mən təbii ki, sözsüz ki, mən deyəcəm ki, mən özüm könüllü bunu özüm başlamışam. Əvvəlcə mən pul göndərində Əli Kərimlinin xəbəri yox idi, sonradan xəbər tutuldu. Mən özüm siyasi məhbusların və ailələrinə kömək məqsədilə bu pulu özüm könüllü göndərmişəm. Tək mən yox, orada köhnə bu hərəkətdə olan adamların bir yerdə təşkilatçı mən idi, mən göndərmişəm. Belə oldu da. Siz pulu göndərərkən bir şəxsə mi göndərdiniz, yoxsa fərdi şəkildə hansı ailəyə ki yardım etmək istəyirdiniz, hər bir ailənin büdcəsinə məsələn tez köçürmək üçün vasitələr var da, bu vasitələrdən biri ilə mi göndərdiniz, nə şəkildə idi? Və bu şəkildə göndərməmsinizsə bir insana göndərmişsinizsə bütün pulu paylaması üçün, bunun səbəbi niyə belə idi? Çünki ailələrin hər birinə şəxsi-şəxsi yardımlar etmək mümkündür. Ola bilsin elə mümkün. Mən əsasən mən o qədər bütün ailələr deyəndə əsasən xalq cəbhəsindən tutulanlara yardım eləmək idi. Birinci məqsəd onları eləyirdik. Hə. Onu da tanıdıqlarım adam xalq cəbhəsində olan üzvlərinə göndərirdim özlərini. Sonradan bilirsiniz ki, onlar da həbs elədilər. Onlardan bir üç nəfərini də həbs elədilər. Vidadi qardaşım oğlu da burada müəyyən qədər onları tapa bilməyəndə Vidadiyə deyirdi. Onları həbs edərdilər, onları da. Onları göndərirdim, onlar o işi görürdülər. Yəni, Vidadi adlı bir şəxsə göndərirdiniz pulları? Yox, həmişə ona yox da, deyirəm, yəni Vidadi də orada olmuşdu. Bildilər də ki, o da pul götürüb, o da veribdi. Məsələn, tutan Babəkə verib, Aqilə veribdi pulu. Belə prosesi bildilər, sonradan onları da həbs edərdilər. Məbləği nə qədər idi bunun? Əvvəllər heç 100-200 dollar idi, sonra nə bilim, gördük ki, biraz hiss eləyirdim, deyirdilər ki, çatışmır belə, çalışdıq biraz 500 dollar, 800 dollar, arada 1000 dollar belə göndərirdik ayda da belə. Bəs ifadədə nə qədər şişirtlər qoydular ki? Ayda 25-30 min dollar. Bir də sizin, məsələn, ölkədən çıxarılması, həbsdən sonra ölkədən çıxarılması bundan bağlı xəbərlər dolaşdı. Ümumiyyətlə, bu proses var idimi, yoxsa ümumi olaraq hansısa bir ləngimələr baş verdi? Nəyə görə oldu? Biz də hər nədə... Yəni, sizin birbaşa həbsxanadan Rusiya Federasiyasına göndərməlisiniz? Yox, o vaxtı mən bu vəkillərlə biz müzakirə eləyəndə vəkilə deyəm, həm sonradan öyrəndik ki, Rusiya ilə Azərbaycan arasında belə bir müqavilə var ki, adiyyəti üzərə orada baxılmır. Getdisə o həbs müddətini orada qalmalıdır. Ona görə biraz ələyəmi soydu. Ondan qabaq ümumiyyətlə xəbərdarlıq eləmişdilər ki, yazmayın ekstradisiya. Əgər yazsaz, onun başının, məsələn, patuşkasının altından bıçaq da çıxa bilər falan belə xəbərdarlıq eləmişdilər, vəkillərə demişdilər ki, yazmayın ekstradisiya. Sonra da bildik ki, ümumiyyətlə orada baxılmayacaqsa adiyyət üzərə. Artıq Azərbaycan nə iş veribsə, biz orada cəzanı çəkməliyik, ona görə də vermədik. Bir də həbsdən çıxandan sonra Rusiyaya göndərilməyinizdən bağlı, məsələn, bu Əfqan Muxtarlı da həbsdən çıxan kimi dərhal aeroportdan Almaniyaya göndərilmişdir. Sizdə də belə bir imkanlar mümkün idi mi? Ya elə bir şeylər düşünürdülər? Bəli. Göndərilmişdir, hətta belə gördüm ki, açıq mən deyim ki, mən hətta xahiş deyilədim ki, mən qalım da, heç olmasa bir getməliyəm, rayona getməliyəm belə.
Belə söhbət getdi, razılıq oldu üçün mən çox haki salmayacağım. Mən onu haki adam da deyiləm, salmayacağım. Sərbəst bıraxdı. Yoxsa mən fikir var idi ki, etap şey deportasiya eləsinlər. Cümlədə sözləri tapmaqda çətinlik çəkirəm. Məsələn, bundan sonra nə etmək fikrinizdəsiz? Yəni nə planlaşdırırsınız? Elə bir konkret planım yoxdur. Elə gedim, baxım, görüm. Birinci uşaqların yanına gedək. 2-3 baxaq, görək nə yerdədir hələ. Yaxınlarımla danışan söhbətlər, söhbət olmalar zaten belə. Onlarla, oranın həkimlərin də təsiri oldu belə. Ona görə ondan sonra nəsə özüm qərar verdim, dayanırdım. Ancaq mən acılıq eləyəndən sonra yenə də həmin sözü mən oradan dedilər ki, hökumət nümayəndələrindən də. Hökumət deyəndə penitensiar xidmətin, yüksək vəzifəli adamlarından gəlib gedənlər çox idi. Və dedilər ki, sən çox sağ ol. Yaxşı ki, heç gözləmirdilər bəlkə də, mən dayanıra bilərəm ki, təşəkkür edirik, rest oldu. Belə. Tezliklə çıxarsan, inşallah, belə bir şey. Mən də gözləyirdim ki, birinci əhvdə yəqin ki, verəcəklər. İnanmırdım ki, verməyələr. Daha ki, belə hakim olmasını istəməzlər. Çox, mən ki, onu görürmüdüm çox idi ki, əhvdə çıxaram. Mart ayında bu F olmadı. Onda nə hisslər keçirdiniz? Yəni, necə, nə düşündünüz? Düşündünüz ki, olmayacaq və s. Belə ümitsizlik oldu mu? Yox, o martda olmadısa fikirləşirdim ki, onun şimdi dedilər ki, ay mayda ola, mayın 10-unda da ola bilər. Sonra dedilər ki, 28-ni gözləyirdim ki, ən çox martda olmayandan sonra mən gözləyirdim ki, indiki vaxt deyil ki, 10 martda belə maya eləsinlər. Bir gün çox gözləyirdim ki, 28 maya eləsinlər. Sonra da artıq hazırlıqlardan bilindi, orada hazırlıqlar gedirdi, məsələn, sənədlər toplayırdılar, gəlib danışır, tutsaqlar danışırdılar da bir-birlərindən hamısı ki, sənəd yığırlar falan. Bilirdim ki, hazırlıq gedir, mayanın 28-nə. Gözləyirdim. Salih bəy, bu həbsizdən danışarız, necə oldu həbs olunuz, onu biz məhkəmə demirsiniz, indi, yəni, bir kamera qarşısında deyə bilərsiniz, necə oldu həbs oldunuz, haradaydınız? Xüsusən işgəncə məsələsi. Mən ayın 5-i gəldim Gəncə aeroportundan keçmişdim. Gəncə aeroportunda bir ili oldu, ancaq dedim ki, əgər nəsə olsa aeroportda saxlaya bilərlər də. Orada pasportuma baxdılar, gördüm pasportuma apardı gətdi, sonra dedi problem yoxdur, gedə bilərsin. Buna kim bilək, həmin vaxtı kimi olmuş saxlamı eləmişlər mi? Yox, elə bir şey olmamış, saxlamadılar. Ancaq pasportu gördüm, apardı, qayıtdı, gəldi, bir-birərin üzrə baxdılar, qayıtardı, gətdi, pasportu verdi. Çox ki, mən ki, kimlərindənsə danışdılar, dedilər, verdi. Artıq bildər ki, mən gəlmişəm də. Yəqin ki, belə fikirləşirəm də. Sonra rayonda getdim rayona Gədəbəyə. Gədəbəydə 3 gün qaldım, qayıdanda Şəmkir postunu Şəmkirdən Gəncəyə gedən yolda post var, Şəmkir postu deyirlər. Orada bağlamışdılar, postu bağlamışdılar. Banditizmin əməkdaşları, bir də Şəmkir rayonun polisçiləri, çox sayılı polislər vardı. Dedikləri əməliyyatı deyirlər onlar, həmən əməliyyat nəticəsində həbs elədilər. İşgəncə verildi mi? Bir işgəncə Bakıda oldu. Orada yox, Şəmkirdə yox. İşgəncə Bakıda oldu. Necə bir işgəncə verdilər? İşgəncə olaraq, tanılaraq nə etdilər sizə? Döydülər. Vurdular, döydülər. Bir də ki, elektron şok yerdi onunla. Nə deməyiniz istəyirdilər? Nə etiraf almaq istəyirdilər? Deyirdilər, sən səmimi deyilsən, düz demirsən. Əsasən, birinci bundan başladılar ki, səmim olmalısan. Sonra açıq deməsələrdə istiqaməti gətirirlər və belə ki, elə ifadələr almaq istəyirdilər ki, sən görürdüm ki, təbliğatda istifadə eləsinlər propagandada. Sonra da gördüm ki, yox, ayrı həbslərə də getmək istəyirlər. Pulun miqdarının şişirdilməsi, sumanın belə ki, yələndir, hiss eləyirəm ki.
belə edirlər. Mən sonra birinci dəfə vəkillə görüşmə imkanı olanda orada vəkillərlə söhbət elədim ki, bəs belə bir məsələdə həbs ola bilərmi? Dedi ki, hə, eləyə bilərlər. Ona görə dedilər ki, belə bir olar, həbs olar. Əsas da açılı burada cəzət məqsəd Əli Kərimlinin üstündə idi da. Ki, həm onu gözdən salmaq mən belə başa düşürdüm ki, kampaniyası kimi ki, deyilsən denən ki, Əli Kərimli mənə təhlif edib ki, sənə vəzifə verirəm, biz gələndə sənə hakimiyyətə gələcək, sənə vəzifə verirəm, belə bir sözlər demək istəyirlər. Ki, onu da mən demədim, mən təbii ki, sözsüz ki, mən deyirdim ki, mən özüm könüllü bunu özüm başlamışam. Əvvəlcə mən pul göndərində Əli Kərimlinin xəbəri yox idi, sonradan xəbər tutuldu. Mən özüm siyasi məhbusların və ailələrinə kömək məqsədilə bu pulu özüm könüllü göndərmişəm. Tək mən yox, orada köhnə bu hərəkətdə olan adamların bir yerdə təşkilatçı mən idi, mən göndərmişəm. Belə oldu da. Siz pulu göndərərkən bir şəxsə mi göndərdiniz, yoxsa fərdi şəkildə hansı ailəyə ki yardım etmək istəyirdiniz, hər bir ailənin büdcəsinə məsələn tez köçürmək üçün vasitələr var da, bu vasitələrdən biri də mi göndərdiniz, nə şəkildə idi? Və bu şəkildə göndərməmsinizsə bir insana göndərmişsinizsə bütün pulu paylaması üçün, bunun səbəbi niyə belə idi? Çünki ailələrin hər birinə şəxsi-şəxsi yardımlar da etmək mümkündür. Ola bilsin elə mümkündür. Mən əsasən mən o qədər bütün ailələr deyəndə əsasən xalq cəbhəsindən tutulanlara yardım eləmək idi. Birinci məqsəd onları eləyirdik. Onu da tanıdıqlarım adam xalq cəbhəsindən olan üzvlərinə göndərirdim. Sonradan bilirsiniz ki, onları da həbs elədilər. Onlardan bir üç nəfərini də həbs elədilər. Vidadi qardaşım oğlu da burada müəyyən qədər onları tapa bilməyəndə Vidadiyə deyirdik. Onları həbs edərdər, onları da. Onlara göndərirdim, onlar o işi görürdər. Yəni, Vidadi adlı bir şəxsə göndərirdiniz pulları? Yox, həmişə ona yox da, deyirəm, yəni Vidadi də orada olmuşdu. Bildilər də ki, o da pul götürüb, o da veribdi. Məsələn, tutan Babəkə verib, Aqilə veribdi pulu. Belə prosesi bildilər, sonradan onları da həbs edərdər. Məbləği nə qədər idi bunun? Əvvəllər heç 100-200 dolar idi, sonra nə bilim, gördük ki, biraz hiss eləyirdim, deyirdilər ki, çatışmır belə, çalışdıq biraz 500 dollar, 800 dollar, arada 1000 dollar belə göndərirdik ayda da belə. Bəs ifadədə nə qədər şirtlər qoydular ki, burada? Ayda 25-30 min dollar. Bir də sizin, məsələn, ölkədən çıxarılması, həbsdən sonra ölkədən çıxarılması bundan bağlı xəbərlər dolaşdı. Ümumiyyətlə, bu proses var idi mi, yoxsa ümumi olaraq hansısa bir ləngimələr baş verdi? Nəyə görə oldu? Biz də hər nətə... Yəni, sizin birbaşa həbsxanadan Rusiya Federasiyasına göndərməlisiniz? Yox, o vaxtı mən bu vəkillərlə biz müzakirə eləyəndə vəkilə deyəm, həm sonradan öyrəndik ki, Rusiya ilə Azərbaycan arasında belə bir müqavilə var ki, adiyyəti üzərə orada baxılmır. Getdisə o həbs müddətini orada qalmalıdır. Ona görə biraz ələyəmi soydu. Ondan qabaq, ümumiyyətlə, xəbərdarlıq eləmişdilər ki, yazmayın ekstradisiya. Əgər yazsaz, onun başının, məsələn, patuşkasının altından bıçaq da çıxa bilər, falan belə xəbərdarlıq eləmişdilər, vəkillərə demişdilər ki, yazmayın ekstradisiya. Sonra da bildik ki, ümumiyyətlə, orada baxılmayacaqsa adiyyət üzərə, artıq Azərbaycan nə iş veribsə, biz orada cəzanı çəkməliyik, ona görə də vermədik. Bir də həbsdən çıxandan sonra Rusiyaya göndərilməyinizlə bağlı, məsələn, bu Əfqan Muxtarlı da həbsdən çıxan kimi dərhal aeroportdan Almaniyaya göndərilmişdir. Sizdə də belə bir imkanlar mümkün idi mi? Ya elə bir şeylər düşünürdülər? Hə, bəli. Gönlümü hətta belə gördüm ki, açıqa mən deyəm ki, mən hətta xaric deyilədim ki, mən qalım da, heç olmasa bir getməliyəm, rayona getməliyəm belə. Belə söhbət getdi, razılıq oldu ki, mən çox hakim salmayacam. Mən onu da hakim adam da deyiləm, salmayacam. Hə, sərbəst buraxılır. Yoxsa mən fikir var idi ki, etap, şey, deportasiya eləsinlər. Deportasiya eləsinlər. Cümlədə sözləri tapmaqda çətindir, çəkiləm. Sənin bəs bundan sonra nə ilə məktubunuzda siz, yəni, nə planlaşdırırsınız? Elə bir konkret olub planım yoxdur, elə gedin, baxın, görün, birinci uşaqların yanına gedək, iş güc, baxaq görək nə yerdədir, hələ.
Rusya'ya qayıdacaqsınız? Qayıdıram, hə. Pasportum düzələnəcək. Pasportum vaxtı keçmişdi. Xarici pasportu Rusiyanın. İşiniz davam edirmi? İşinizə davam edəcəksiniz yoxsa? Baxım görüm. Götürürsən. Gedək görək hansı. Əlbəttə ki, çalışacağam ki, işimizi bərpa edək. Düzdür, deyirlər indi çox çətinlik var Rusiyada o işlərdə. Baxıq görək də gedək. Çox sağ olun. Sağ ol, təşəkkür.